Bu da yaxşı ram edir Richard Almeida. Mahir Mədətov köməyə gəldi. Yerdən Dani Quintana. Dani Quintana. Yenə davam deyir Haşim. Və bütün etirazlar indi Qarabağ futbolçularının. Penaltiyədir. Rəvən Hamzazadə davam deyirdi. Mənə gəlir ki, burada surat yarandı. Rəvən Hamzazadəni. Balov da artıq əllərini açıb təəccübünü gizlətmir. Sarı vərəqə kimə göstəriləcək? Rəvən Hamzazadə sarı vərəqə. Yəqin hakimin belə qərarına, belə çılğıncasına etiraz edən Mahir Mədətova göstəriləcək. Yoxsa kimədir sarı vərəqə? Epizodun təkrarını məncə ayağını ilişdirmişdi Murad Ağayev. Bu penaltidir.